Heyvandarlıq Elmi Tədqiqat İnstitutunda qoyunçuluğun problemləri, yun istehsalı, emalı və marketing mövzusunda elmi praktiki konferans keçirilib. 15 bölgədən qoyunçuluq təsərrüfatı ilə məşğul olan fermerlərin, eləcə də xalçaçılıq üzrə mütəxəssislərin iştirak etdiyi konferansda qoyunçuluğun, yun və xalçaçılığın inkişaf etdirilməsinin yeni yolları araşdırılıb. Konferansda həmçinin ölkəmizdə qoyunçuluq sənayesindəki yeniliklər, yun istehsalında yeni tendensiyalar, mütərəqqi texnoloji innovasiyalar və bazar perspektivləri, yunun emalı və satışı ilə bağlı mövcud vəziyyətdən danışılıb. Ölkədə 13 cinsdə 8 milyona yaxın xırda burnuslu heyvan saxlanılır və il ərzində 16 min ton yun tədarük edilir. Tədarükün 23%-i xarici ixrac edilir. Konferans iştirakçıları institutda saxlanılan qoyun cinslərinə baxış keçiriblər. Bu yunlardan da ən başda fertilizer, bitki besini olmak üzere lanolin, keratin, tekstil ve yalıtım malzemesi üretme imkanı vardır. Yünler bu şekilde değerlendirilirse bir ton yünden yaklaşık 7500 avro civarında bir para kazanıp bunu da ekonomiye aktarmak mümkün olabilecektir. Hazır kalça hal hazırda hammal teçhizatında gismen haricden aslı olsa da bu istiqamette ciddi işler aparılır ki yakın gelecekte ham mal təchizatını deyək ki konkret olarak elə bugünkü mövzumuza aid olarak qoyun yunundan hazırlanan ham malların təchizatını yerli potensial hesabına təmin etsin. Boyaların xarici dövlətlərdən gətirilməsi və onun Azərbaycanda bu yerli bitki növlərindən boyaların hazırlanması və xalçaçılıqda istifadə edilməsi. Bildiyiniz kimi bu təbii orqanik gəvələrin də qoyun yununa istehsal olunan gəvələrin də əksəriyyəti bugün beynəlxalq dünya bazarında yüksək qiymətləri satılır. Ona görə də bunun respublikada önəm verilməsi və bugünkü gündə də dövlətimiz tərəfdən buna xüsusi qayğın göstərilməsi vacib bir məsələlərdən biridir.